Bakıda 38 min manat dəyərində qızıl ziynət əşyaları uğurlayan şəxslər saxlanılıblar. Təfərrüatları izləyək. Paytaxtın Suraxanı rayonunda polis əməkdaşları tərəfindən son bir neçə gün ərzində keçirilən əməliyyatlar zamanı Yeni Günəşli və Zığ qəsəbələrində baş verən uğurlu hadisələrinin üstü açılıb. Paytaxt sakinlərindən biri avtomobilindən 38 min manat dəyərində qızıl ziynət əşyaları uğurlanması barədə Suraxanı rayon polis idarəsinin 33-cü polis bölməsinə məlumat verib. Bölmə əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Tural Mehralıyev və qohumu Zamin Mehralıyev saxlanılıblar. Bölmə əməkdaşları tərəfindən keçirilən növbəti əməliyyatlar zamanı Yeni Günəşli qəsəbəsində avtomobillərin şüşələrini qıraraq maqnitofon, həmçinin digər qiymətli əşyalar uğurlayan Əli Səfərov və Zığ qəsəbəsində yerləşən obyektlərdən birindən 2500 manat dəyərində qapı, pəncərə və dəmir avadanlıqlar uğurlayan əvvəllər məhkum olunmuş Əhməd Cəfərov saxlanılıb. Faktlarla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. 33-cü polis bölməsinin əməkdaşları tərəfindən həmçinin əhali ilə aparılan profilaktik söhbətlər nəticəsində son bir neçə gündə Suraxanı rayon sakinlərində saxlanılan 5 ədəd müvafiq sənədləri olmayan müxtəlif markalı ov tüfəngləri polisə təhvil verilib.